Odlar Yurdu Universitetinin tələbələrinə artıq bufetdə əyləşmək qadağan edilib. Sosial şəbəkələrdə yayılan bu görüntülərdən də aydın olur ki, yeməxanada stol və stullar yığışdırılıb. Bufetdə qalan 6 masanın yalnız müəllimlər üçün nəzərdə tutulduğu deyilir. Bu isə sözü gedən universitetin tələbələri arasında bir mənalı qarşılanmayıb. Yəni bizim dedə babamız da belə deyən baxanda uçuşa küçük məktəbdə oxuyub, oturmağa yer olmayıb. Amma oxuyublar. İndi bizimkilər deyir ki, oturacaq stol falan filan. O bir boş söhbətdir. Əslində əvvəl yaxşı idi. Otururduq, yəni dostlarımızla, qrup yoldaşlarımızla birlikdə. İndi yığışdırıblar. Biz otura bilmirik. Yəni dərsdən çıxandan sonra elə evə gedirik. Yəni belə pis oldu. Digər qrup yoldaşlarınız nə düşünür bu haqqda? Elə mənimlə eyni fikirdədirlər. Yəni deyirlər ki, çaş elə stollar geri qaydardı, oturardıq biz də. Həm də dərsləri də orada eləyirdik. Ona görə yəni yaxşı olurdu. İkinci kurs tələbəsiyəm. Gəlirdi uşaqlarla bir yerdə, nahar edirdik burada universitetdə. Amma indi stolları yığışdırdığı üçün yəni mümkün deyil. Çünki keçən il biz gələndə birinci isminin uşaqları gəlirdilər, dərsləri qutarırdılar, amma otururdular bufetdə. Biz girirdik, yer tapırdıq oturmağa. Ona görə indi giririk rahat, hər kəs gəlib yeməyini alıb, gedir evinə. Yəni biz razıyıq. Məsələ ilə bağlı universitetin də münasibətini öyrəndik. Universitetin tədrisin təşkili və yeni təlim texnologiyaları üzrə prorektoru Baku TV-yə açıqlamasında bildirib ki, masalar tamamilə yığışdırılmayıb, sadəcə yeni tipli masalar gətirilib. Universitetdə aparılan yenidən qurma və təmir işlərinin və eyni zamanda maddi texniki bazanın yenilənməsi və gücləndirilməsi çərçivəsində görülən bir işdir. Bu təsadüfi bir hal deyil, bunu bilərəkdən belə eləmişik və özünüz də gördüyünüz kimi ön masalar qalmaqla oturacaqlar götürülməyib, ön masalar da dəyişdirilib. Furşet masaları həm auditoriyada saatlarla oturan tələbənin belə deyim, ayaqüstü bir başqa bir formada istirahəti üçündür. Eyni zamanda bilirsiniz ki, ali təhsil müəssisələrində yeməkxanaların təyinatı tədris saatları arası qısa fasilədə, 10 dəqiqəlik, 15 dəqiqəlik fasilədə tələbənin fast food yeməkləri, qısa olaraq bir kofe içməsi, bir şirniyyat yeməsi və ya özündən gətirdiyi hər hansı bir qısa bir qidanı qısa müddət, qoyulan müddət ərzində qəbul etməsi üçün nəzərdə tutulubdur və bunun üçün də maksimum şərait yaratmışıq. Prorektor Qabil Qafarov onu da vurğulayıb ki, Avropa universitetlərində də furşet tipli masalardan istifadə olunur. Maraqlıdır, Odlar Yurdu Universitetinin atdığı bu addıma digər ali təhsil müəssisələrinin tələbələri necə reaksiya verib? Universitetdə oturacaqlar, masalar yığışdırılsa sizin buna münasibətiniz? Pis. Nəyə görə? Çünki dində də günahdır ki, ayaq üstə qida yemək olmaz. Yəni evdə də ayaq üstə yemək yiyə bilərik, amma yemirik. Niyə orada bufetdə yəni stollar falan yığışdırılır? Əslində nəinki tələbəyə, heç kim ayaq üstə yemək yeməli deyil. Yəni ki, həm orqanizmə ziyandır, belə baxanda insan orqanizmi cəhətdən, həm də ki, yemək ayaq üstə olmaz da yemək. Bufetdə stollar olmalıdır, çünki əgər tələbə yayınmaq istəyirsə dərsdən başqa yerdə yayına bilər. Bufetdəki stolları yığışdırmağın bir səbəbi düşündüyümə görə yəni yetərli bir səbəb deyil. Bu, Odlar Yurdu Universitetində tələbələrə tətbiq edilən ilk qadağa deyil. 2018-ci ildə də rəhbərlik qızlara hündürdaban ayaqqabı geyinməyi qadağan etmişdi.